Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Bu dəfə isə sizə bayat və isidilmiş yeməklər haqqında danışacağım və yaxud da bişmiş meyvə tərəvəz haqqında danışacağım. Baxın, görün. Bişmiş meyvə tərəvəz, artıq bu videodan sonra siz özünüz biləcəksiniz ki, bişmiş meyvə tərəvəz yemək yaxşıdır, yoxsa çiğ meyvə tərəvəz yemək yaxşıdır. Gəlin birlikdə təhlil edək. Deməli dostlar, meyvə tərəvəz gün işığında, torpaqda yetişdiyinə görə günəşdən enerji alır, vitaminlərlə bərabər. İnsan onu yedikdə, orqanizmə vitaminlərlə, minerallarla bərabər enerji gəlir və insan orqanizmasına rahat olan bir, xoş olan bir enerji gəlir. Amma tutalım ki, amma biz onu çiğ-çiğ nə qədər yiyə bilərik? Hər şeyin azı çox insan orqanizmasından rahat qəbul olunduğu üçün hər şeyin çoxu insana ziyanlı təsir göstərir. Bir tərəfdən də əgər həmin o tərəvəz bişirilərsə, onun artıq günəş enerjisi ölür və onun vitamin mineralları qalır. O bişəndə də azalır onların vitaminləri. Gəlin diqqət eləyək. Əgər çiğ ispanağı nə qədər yiyə bilərsiniz? Əlbəttə ki, məsələn, biz səbzi qovurma pişiririk və yaxud da səbzi pulov pişiririk və yaxud da ispanaq qovurması pişiririk və hər hansı bir tərə bişiririk, tərə yeməyi. Burada nə qədər ispanaqdan gedir söhbət? Bir yekə qazan ispanağı pişirirlər, qovurulur, qovurulur, xırdaca, balaca bir tikə yemək qalır. Onu da insan orqanizması yedikdə, qəbul etdikdə, tərkibindəki minerallara görə, yəni tərkibindəki mineralların çoxluğuna görə insan orqanizmasına ziyan verir. Bu da Katsuzu Nishi, Yapon alimi deyir ki, bişmiş tərəvəzlər insan orqanizmasında topuqlara, dizlərə, oynaqlara yığılan quzuqulağı turşusu yaradır. Tutalım ki, bir əmək köməci qovurması pişirirsiniz və yaxud da ki, səbzi qovurma pişirirsiniz. Təsəvvürünüzə bir yekə qazan səbzini yağlı qoyun ətinə o qədər bişirirlər ki, bir tikə qalır. Bəli, onu dozadan, belə deyim də, dozadan çox yediyimizə görə o bizə əks təsir göstərir və o bişdiyinə görə bizim orqanizmamızda əriməyən quzu qulağı duzu yaradır ki, bu da insanları zamanla yeriməkdən, oynaq problemlərinə, hətta insanları əməliyyat qapısına qədər aparıb çıxara bilir. Bəli, baxın, deyirik ki, tutalım ki, ispanaq yiyək. Nə qədər ispanaq yiyərik? 3-4-5 yarpaq yiyə bilərik. Amma biz onu ispanaq tərəsi pişirəndə nə qədər edirik? 1 kilo qovururuq. Bu da həddindən artıq çox yeyildiyinə görə, ona görə də insan orqanizmasında zamanla öz fəsadını buraxmadan keçmir. Ona görə də Katsuzu Nishi deyir ki, əgər siz bişmiş tərəvəz yemək istəyirsinizsə, bişmiş tərəvəzli yemək yemək istəyirsinizsə, bir ovuc bişmiş tərəvəz yiyəcəksiniz, yanında 3 ovuc çiğ salat yiyəcəksiniz. O zaman artıq sizdə o problemlər yaranmayacaq. Çünki çiğ bişmişdən çox yeyirsiniz. Bişirilmiş yemək çox saxlamayın. Həmən yeyilməsi lazımdır. Yox, əgər siz onu saxlayırsınızsa, insan orqanizmasında çətin həzm olunur. Çətin həzm olunmağa başlayır. İnsan orqanizmasında yaxşı mənimsənilmir. Bağırsaqlarda narahatçılıq yaradır, həzimdə narahatçılıq yaradır. İlla da ki, kiminsə bağırsaq problemi varsa, mədə problemi varsa, bağırsaq uzaması varsa, hələ bir də onu elektromaqnit sobalarda qızdırıb yedikdə daha təhlükəli bir zəhərə çevrilir. Yəni, bu da insan orqanizmasında özümüzün xəbərimiz olmadan fəsadları bizə vura-vura gedir. Baxın, dostlar, buradan özünüzə nəticə çıxardın, artıq
yaydı, rahat bir mövsümdəyik. Yəni, istədiyiniz yeməyi az miqdarda bişirsəniz daha yaxşı olar. Onsuz da yayda yağlı, çox yağlı qızartma və yaxud da kartoflu yeməklər, ət yeməklər çox yemək olmur. Yaxşı olar ki, yüngül salatlar. Cəfərili, limonlu, ondan sonra tərəvəzli, göyərtili, bol göyərtili qəşəng salatlar hazırlayıb nuş edəsiz. Bir də üzümü tutub o insanlara demək istəyirəm ki, yeməyin arasında su içərlərsə, yeməyindən sonra və yaxud da yeməyin arasında qazlı içkilər, sulu qazsız içkilər, adi su, yəni lap çay olsun, yeməkdən sonra olsun, yəni yemək arası maye içənlər və yeməkdən sonra maye içənlər, gözəl insanlar, xəbəriniz olsun ki, yediyiniz yemək çürüntülü vəziyyətdə bağırsağınıza sorulur. Mədənizi, həmin içdiyiniz su mədənin enzimini zəiflədir, mədəni genişləndirir. Yəni, zamanla sizdə problem yaradacaq. Yəni, bir sözlə həzmin uzanmasına və həzmin pozulmasına səbəb olursunuz. Ona görə də zamanla bu problemlər, bu cür qidalanma sizə problem yaradacaq. Deməli, sizə deyim ki, nəyə görə yemək arası su içilməyi bu qədər zərərlidir? Əsas da dalağa ziyan vurur. Yemək arasında su içən insanlar heç bir zaman ağzındakı tikəni bol çeynəməz. Elə bir tikə qoyub, o bir dəfə o tərəfə vurur, bir dəfə bu tərəfə vurur, üstündən bir stəkan kola aşırdır. Yəni, bu da sizə dalağın funksiyasının pozulmasına gətirib çıxardacaq. Əgər bir orqanın funksiyası pozulursa, əlbəttə ki, qaraciyərdə, öddə, bağırsaqda, böyrəkdə düzgün işləməyəcək. Deyirsiniz sizə ki, bəs Aytayra xanım, yeməkdən sonra nə vaxt su içə bilərik, nə vaxt çay içə bilərik? Hə, bəli. Bu da qidadan asılıdır. Əgər nisbətən toyuq əti yemisinizsə, 1 saat yarımdan sonra su, çay içə bilərsiniz. Dana əti yemisinizsə, əsas da quru ət yemisinizsə, 3 saatdan sonra su içə bilərsiniz və çay içə bilərsiniz. Yəni, nə qədər istəsəniz, neçə stəkan istəsəniz, içə bilərsiniz. Ancaq deyim ki, sizə, bəlkə də bizim insanlar yeməkdən dərhal sonra su içməyə nəyə görə içirlər və yaxud da yeməyin arasında nəyə görə su içirlər. Quranda Araf surəsinin 31-ci ayəsində deyilir ki, ye, iç. Və ancaq burada nə zaman icazə verilir? Əgər sən quru bir yemək yeyirsənsə, tutalım ki, qara ciyər qoymusan sobada pişirib yeyirsən və yaxud qara ciyər kebabı yeyirsən və yaxud da dalaq yeyirsən, nəsə quru bir, bərk bir ət yeyirsənsə və yaxud da langet yeyirsən, nə bilim, nəsə quru bir ət qidası yeyirsənsə, ət yeməyi yeyirsənsə, deyir onu çeynədikdən sonra onun ardınca 1-2 qurtum su içə bilərsən. Və bəlkə də mən düşünürəm ki, bundan insanlar yola çıxaraq, elə hər bir-iki tikədən sonra bir stəkan şirin suyu və yaxud da adi suyu başına qaldırırlar. Amma əslində doğrusu bu cürdür ki, sizə mən təqdim etdim. Videoya diqqətlə baxın, diqqətlə dinləyin. Əgər siz də sağlamlığınızı qoruyursunuzsa, mənimlə olun, kanala abunə olun. Və əgər şərhlərdə fikriniz varsa mütləq yazın və salamat qalın. Sağ olun, hələlik.